Ona görə də hörmətli tamaşaçılarımızın dediyi kimi Ermənistanda mitinglər, nə bilim tələblər, bu Ermənistanın daxili işləridir, özü. Nə qədər pis olsa başları özlərinə qarışsın. Biz hər zaman demiş, lap dağılsın. Normal yaşamaq istəmirlər. Mən dünənlərdə dost kanalların birində dedim ki, bunlara yaxşı belə deyək də dəri həkimi lazımdır. Bunlar gecə gündüz qaşınırlar. Bunlar sakitləşə bilmirlər. Doğrudan Sevinç xanım, mən artıq məcburam. Yəni belə ifadələrdən istifadə edirəm ki, bunlar başqa izahatı yoxdur çünki. Doğrudan bilirsiniz. Nə məntiqli, nə elmi, nə politoloji heç beynəlxalq hüquq başa düşmürlər. Qonşuluq başa düşmürlər. İnsanlıq başa düşmürlər. Tip sahəsini başa düşmürlər. Bəlkə bunların başa düşdüyü nəsə varsa, bəlkə bunlar ayrı belə deyək də planetin adamlarıdır. Yad planetlilərdir. Biz bunları belə deyək anlamırıq və ya da ki onlar bizim dediklərimiz normal sivil məsələləri anlamır. Baxın bizim elə hal-hazırda interaktiv sorğumuz gedir. 3-cü Qarabağ müharibəsi başlaya bilərmi? Bəli deyənlər 57% təşkil edir. Xeyr deyənlər 16%. Zaman göstərəcək deyənlər isə 27%. Dəyərli tamaşaçılar siz də iştirak edin. Mən verilişin sonunda bir daha nəticələrə baxacağam ki, əcəba sizin fikriniz nədir, əhvalınız necədir? Sevinçim, o müharibə harda gedəcək? Mən bir hərbiçi kimi bilmək istəyirəm. Yəni, reallıq payı var mı fikriniz? Müharibə artıq sərhədlər, belə deyək də, hər öz sərhədi çərçivəsindədir. Bizim sərhədin daxilində o yaramazlar və onlara, belə deyək də, sonradan himayədarlıq eləyənlər gəliblər. Ondan başqa harada biz gedib nə Rusiyanın ərazisində müharibə eləyən deyilik, nə İranın ərazisində müharibə eləyən deyilik. Digər rayonları da almalıyıq, yerdə qalan digər rayonları da yenidən qaytarmalıyıq deyənlər var. Söhbət, yəni erməni işğalında olan rayonlardan gedir. Yox, onlar onsuz da alınacaq, Sevinç xanım. Yəni başlayıb yeni əməliyyatlar onları almaq üçün ki, tam bitirək, bütün ərazilərimizi geri qaytaraq, tam Qarabağ. Əgər o nöqtəyə nəzərdən demək istəyirlərsə, mən alqışlayıram, dəstəkləyirəm. Yəni bu yaranı bir dəfəli kəsib atmaq lazımdır. Yəni, bununla bitirmək lazımdır. Amma indiki halda, yəni o ərazidə, Sevinç xanım, məsələ sona çatıb. Düz deyin, yenə də başlayacaqlar ki, necə sona çatıb ki, biz Xan kəndinə gedə bilmirik. Mən onu da deyirəm ki, Xan kəndi artıq Azərbaycan prezidentinin sənədinə salınıb, iqtisadi zona kimi, bilirsiniz orada, yəni müəyyən iqtisadi layihələrin həyata keçirilməsi, ora bölgələr, deməli, zonalara bölünüb və digərləri. Yenə demək istəyirəm ki, bəli, bu yaranı bir dəfəli kəsib atmaq lazımdır. Amma müharibə kimdən eləyəcəyik biz müharibəni? Bu dünənki, indi ona müharibə deyirsiniz siz. İndi lokal toqquşmadır da. Müharibə o deməkdir ki, təyyarələri qaldırırsan, nə bilim, raketlər atır, tanklar ucuma keçir, piyadalar gedir, bütün elementlər.